Ana salam, necəsiz? Vüqar bəy, çox sağ olun. Adınızı, familiyanızı Mən deyin zəhmət olmasa. Ad, soyad, atadır. Sevin Vəliyeva Bəliyeva, Sevin. Əbdülvəli Qıcı. Bəli, 82 yaşım var. Birinci qrup əlləm. 3 ildən yuxarıdakı ağır yataq xəstəsiyəm. Mənim şikayətim Lombarddandır. Mən bu yaşa qədər Baxın dostlar, qulaq as, diqqətlə qulaq asın ha. Bu hər kəsin başına gələcək şeydir. Buyur ana. Hə, mən heç vaxt, məsələn, haram şeyə əl uzatmamışam. Halallıqla, evladlarımıza da halallıqla törə yedirdirmişik. Heç kimə də borcun ağız açmamışam. Mənə pul lazım olanda lambarda qoyurdum. 3-çə dənə üzüyüm ki, qalıb ki, anamdan yadigar. Ki, onları qoyurdum, girov qoyurdum, pul götürürdüm, həm borcu, həm faizini ki, ödəyirdim. Məsələn, gözlərimi əməliyyatı elətdirmişəm, mirvarı suyundan. Onda özüm gedə bilmirdim, nəvələrim aparırdı, gedirdi, qoyurdu. Əvvəllər özüm qoymuşam ayaq üstü olanda. Bu 10 il müddətində 8 ilə qədər mən onlardan narazı qalmamışdım. Ancaq bu axırıncı dəfə ki, 18 yaşında nəvəm 3 yaşından atası qalıb, ağ leykozu xərçəngdən atamdan rəhmətə gedib o nəvəm ki, biz hələ böyütmüşük, onun Naxçıvanlı balasıdır. O aparıb qoymuşdu, indi 20 yaşındadır o nəvəm. 22-ci il dekabrın 28-də qoyulmuşdu. Bu 24-cü ilin 6-cı ayın 26-sında çıxardılıb. Lombard yerləşir. Yeganə şahidi sənə o dar yoldan gedir söhbətdə. Memar Azam metrosu ilə üzbəüz aşağı düşən yol. Hə, ki orada demək Hüseyin Bala 3-də yerləşir. Lombardın özlərinin dediyinə görə qarant Lombardın. Qarant Hə, Lombard. mən ki bu üzvləri ki neçə ildir qoyurdum heç nə olmurdu. Bu axırıncı dəfə ki 2 ildir ki qaldı orada. İndi görürlər ki Sən uşaq iki yatırıb yaşındadır, yaz qoyur. oranı. Bu üzükləri götürəndə gördü ki bu üzüklərin üçünün də baxın ikisi brilliant qaşdı idi. Biri qara minalı, yəni qara minalı fransız brilliantı idi. Obri da 8 formada platindəndir, sonra bulan dediyinə görə güya gümüşdür. O da brilliantla almaz qarışıqdır. Biri də çirkon idi. Mən yalandan deyim ki, yox, o da brilliantdır, yox. Bu əsas məni heyecanlandıran ki, çox pis vəziyyətə qoyan, bu anamdan yadigar ki, o yanı minalı üzüldü. Həmin onu götürüb ki, 26-sında ki gətirdi mənim nəvəm. Uşaqdır, o açıb baxmayıb. Mən götürən kimi əlimə gördüm ki, bu mənim üzüyüm deyil. Mənim üzüyüm oxşar üzüydü. Ola bilər kimsə bu üzüydə lom halında veriblər bunlara, ucuzdur. Həmin o üzüyü götürüb mənim üzüyümün əvəzinə verib. Ortadan barmağa keçirilən yerdə kesildi, şeyde götürülüp kızıla vurulan probda yoktu. Karşı da adice şişe gaz, Adi Şuşa şişe gaz. gazdı. Benim bu üzüğümü yaşı çok olsa da ancak çok işledilmiyor. Ancak toydan toya, hiç konak Üzüğün gelende neçe de yaşı bitti. var ki diyorsun yaşı çok olsa da. Üzüğün neçe yaşı vardı ana? Benim anam 77. ilde vefat ediyor. Allah rahmet eylesin. Anamın üzüğü de Allah ölenler bize rahmeti versin. Anam da ancak toydan toy. Bizim parmağımıza büyük olan üzüğü nece kesmiyorlar? Bir ona ağılla fikirləşsinlər de boynumuza Siz atırlar ki üzü istə yok polisə müraciət edibsiz yoxsa yox? yok mən gedə bilməmişəm polisə
müraciət eləməmişəm. Yox, Mən polisə mütləq deyib, müraciət eləmək lazımdır. Bax, Seyins xanım, polisə mütləq müraciət bəli, eləmək bəli. lazımdır ki, araşdırma başlasın bu işlə bağlı. İndi mən istəyirəm ki, müraciət eləyəm, Mehriban xanıma müraciət eləyəm. Mehriban xanım polisdə müraciət. İşləmir. Mehriban xanım cinayətçi yok, qaldırmayacaq ki, Mehriban xanım nəyinə müraciət eləsin? Siz müraciət edən yok, dövlətin qurumuna. Yox, mənə kömək eləsinlər ki, mənim arxam yoxdur. Məsələn, mənə deyirlər ki, mən qızım getdi nəvəmlə ki, bizim əlimizdə qayimələr də yoxdur axı, o müqavilədə. Getdi ki, deyildi ki, sizin kompüterdə qayimələr, müqavilələr olur. Onların kopyasını verin, dedilər ki, yox, vəkiliniz gəlsin. Mən də kasıb adamım. Mənim hardandır pulum ki, vəkil tutum ki, şeyləsin, gedib ki, araşdırsın. Deyir ki, o müdür mənim, mən müdür deyirəm. Siz bir təfər eləyin, bir təfər polisə gedin. Polisə getməsəz, bu məsələ araşdırılmayacaqdır. Buradan kimə müraciət edirsiniz elə? Yəni, o müraciətin heç bir əhəmiyyəti olmayacaqdır. O vaxt müraciət adam eləyər ki, siz polisə müraciət elədiniz, prokurorluğa müraciət nəticə olmadı. Və sonra siz gəldiniz, getdiniz ölkə başçısına Mehriban Əliyevaya müraciət eləyə bilərsiniz. Amma durduq yerdə hələ siz heç bir şey eləməmiş, buradan desin, mən Mehriban Əliyeva müraciət edirəm. Nəyə müraciət edirəm? Sizin qızınız var, var. Nəvəniz var, var. Getsinlər səbəbə ərizə yazsınlar, ya da burada ərizəni siz yazın, apasınlar, poçtla göndərsinlər, versinlər polisə. Həmin ərazidə yerləşən polisə. Polis qoy işə müdaxilə eləsin. Siz eləməmiş, necə şikayət eləyə bilərsiniz burada? Şey deyə bilərsiniz, deyə bilərsiniz. Vüqar bəy, bir dəqiqə də qulaq asın. Onlar ki, deyirlər ki, pis, bu 40 il bundan qabaq özünüz kəsmisiniz. 40 il yaxın mənim böyük qızım biz Qarabağda yaşayanda hələ erməni taflağında döyürdü Qarabağ torpağı. Hə, böyük qızımın ki, tədqiqi qalxıb onu həkimə gətirdi. Biz həkimə gətirəndə təsadüfə həmin mən o qızlarımı da evdə qoymadım ki, evdə adam olmayacaqdı. Ona görə mən kafedokuma qoydum, onu gətirdim. Təsadüfən o ki, mən gəldiyim ki, o həkimin evində yoxlama baş verdi. Mənim o kaşılıqım düşdü, demək ki, Moskvadan Dövlət Təhlükəsizliyi Nazirliyindən generalı Kalışıb. O, mənim kaşılıqımda girdim içəri, gördüm ki, bir ucunu onun əlindədir, bir ucu da qızımın əlindədir. Qızım deyir, mənim anamındır. Mən girdim, mənim sözü ki, sən kimsən, deyil, mən sən qızımı həkimə göstərməyəm. Hə, ki, bunların içində nədir? Dedim, mənim ukraşenilərim, qızıl, qızıl deyəndə gözləri kəllələrinə çıxdı. Ana, biraz yekunlaşdıraq, vaxtımız dağıdır, yekunlaşdıraq, bizim işimiz çoxdur. Bunlar mənim üzüklərimi elə bildilər ki, ev yesin indi. Götürdülər, 40 gün KGB-nin seyfində qaldı. Sonra məndən üzr istədilər ki, mən şəkilmə apardım ki, həqiqətən bu şeylər mənimdir də, şəkillərim var. Məndən həm şifahi, həm yazılı ki, üzr istədilər. Onlar ki, yoxluyu verəndə dedilər ki, bu fransız qarşı üzüydü. O min üzüyün içərisindən mən onu ayırt edirəm ki, ortasında ax hal var idi. Ki, o brilliant qarşın. Oldu Seyis xanım. Onların dələduzluğuna məruz qalmışlar. Mən buradan müraciət edirəm Daxil İşlər Nazirliyinə. Həm də sabah Allah qoysa tapşıracağım bizim uşaqlara. Sizin bu müsahibəni götürsünlər, ağırsınlar, onu yazsınlar. Biz sizin əvəzinizdən Daxil İşlər Nazirliyinə bu məsələ ilə bağlı müraciət edəcəyik. Oldu mu? Hər halda mən sizin əlaqə nömrənizi verəcəyəm. Oldu. Təşəkkür edirəm. Sağ olun. Mən də təşəkkür edirəm sizə. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.